Palmali Şirkətlər Qrupunun sədri Mübariz Mənsimov şəhid Səbuhi Əhmədovun adının şirkətin bu yaxınlarda suya buraxacağı yeni gəmiyə veriləcəyini bildirib. Bu barədə Mübariz Mənsimov özünün Facebook səhifəsində paylaşım edib. Palmalinin daha bir gəmisi şəhid Səbuhi Əhmədovun adını daşıyacaq. Bu, şəhidimizi xüsusi təqdim etməyə ehtiyac duymuram. Çünki Səbuhini tanımayan yoxdur. Səbuhi və Sənan Əhmədov qardaşları uşaqlıqdan valideyn himayəsindən məhrum olub və uşaq evlərindən birində böyüyüblər. Səbuhi Əhmədov 2020-ci ildə vətən müharibəsində əvvəldən sona dək qəhrəmancasına savaşıb. Cəsur döyüşçü medalı ilə təltif edilib. 2022-ci ilin 12-13 sentyabrında Ermənistan Silahlı Qüvvələrinin Azərbaycana qarşı törətdiyi genişmiqyaslı təxribatın qarşısının alınması zamanı şəhid olub. Bugün mən şəhidin yeganə ailə üzvü olan qardaşı Sənana zəng etdim və gəmiyə onun qardaşı Səbuhi Əhmədovun adının verilməsi xəbərini verdim. Qardaşı Sənandan xeyir dua aldım. Şəhidimiz Səbuhi, qardaşı Sənan eyni zamanda mənim qardaşlarımdır və mən qardaşımın, qardaşlarımın adını dünyada tanıtdırmaq üçün əlimdən gələni edəcəm deyə paylaşımda deyilir. Mübariz Mənsimov bununla bağlı şəhidin qardaşı Sənan Əhmədovla da telefonla danışıb. O, həmin anların görüntülərini də paylaşıb. Mübariz bəy şəhidimiz Səbuhinin qardaşı Sənan bəy xəstədir. Alo. Alo. Sənan qardaşım. Bəli, bəli. Salam, sizi rahatsız edən Mübarizdir. Palmali Şirkətlər Qrupunun sahibi. Sizi rahatsız etməmin səbəbi şəhid qardaşımız Səbuhinin adına gəmi vermək istəyirik, adını yaşatmaq istəyirik. Əgər siz də xeyir duanızı versəz bir qardaş kimi, noyabr ayı, dekabr ayı içində bir quruyub gəmimizə adını verəcəyik. Çox sağ olun, Allah razı olsun. Allah sizdən razı olsun, qardaşımın da məkanı cənnət olsun. Borcumuzdur.